Marneul Nimbəylər kənd əhalisi təbii fəlakətin kəndə vurduğu zərərin ödənməsi məqsədi ilə hökumətdən yardım istəyir. Fermerlər ciddi ziyana düşmələrindən və kənd təsərrüfatından başqa gəlir yerlərinin olmadığından danışırlar. Bəylərlilərin vəziyyətini bankdan götürdükləri kreditlər daha da çətinləşdirir. Mövzu ilə bağlı Marneulin icra başçısının müavini açıqlama verdi. Kamarındar İsmailovun sözlərinə görə hazırda hələlik yerli büdcə ilə evlərinə zərər dəymiş insanlara yardım göstərə biləcəklər. Mərhələ ilə komissiya yaranaraq məhsula dəyən zərəri hesablayacaq. İsmailov deyir ki, belə halları nəzərə alaraq gərək fermerlər sığorta kampaniyalarında qeydiyyata düşəydilər. Belə zərəri ödəmək üçün yerli büdcədə hələ ki imkan yoxdur. Burada pomidor əkmişdik. Baxın, dolu onu nə hala salıb. Həm badimcanı, həm də pomidoru qırıb töküb. Dövlət bizə yardım etsin. Torpağı icarə ilə götürmüşük, fəhlələrə pul ödədik, toxum aldıq. Başqa iş yerimiz də yoxdur. Kənd təsərrüfatı ilə dolanırıq. Bir hektar pomidor, bir hektar da bolqar bibəri əkmişdim. Bizə kömək eləsinlər, vəziyyət ağırdır. 4 inəyimi satıb pulu torpağa verdim. İndi heç nəyim qalmayıb. Torpağı icarəyə götürmüşəm. 16 min lari bankdan götürdüm. Gecə gündüz bu torpağa əmək qoyduq. 2 hektara mənə lazım olan hər şeyi əkmişdim. Təxminən 2 hektar üçün 4 min lari xərcləmişəm. Bu il torpaq götürüb becərdik ki, bir qazancımız olsun. Bankdan götürdüyümüz pula da toxum şitil aldıq. Dövlət bizə cüzi də olsa yardım əlini uzatsa yaxşı olar. Cari ilin fevralın 17-sində hər ehtimala qarşı icra başçısının təşəbbüsü ilə icra hakimiyyətində komissiya yaranıb. Komissiya təbii fəlakət fövqəladə hadisələr zamanı məsələni araşdırıb, öyrənərək lazımi ölçünü götürür. İyunun 20-sində güclü külək, ardı kəsilməyən yağış və dolu Marneulin özünə, Qızılacılıya, Seriteliya, Candara və bir çox kəndə ziyan vurdu. Digər yerlərə nisbətən Tamarisdə vəziyyət lap pisdir. Zərər çəkənlərə yardımcı olmağa çalışırıq. Evlərin dam örtüyünün bərpasına yardım edəcəyik. Komissiya zərər çəkən baş çəkərək vəziyyətlərini araşdırır. Bugün növbədən kənar bələdiyyə iclası da çağırıldı. Komissiya kənd təsərrüfatı sahələrinə dəyən zərəri də hesablayacaq, amma təəssüflər olsun ki, bu mərhələdə hələ evlərini küləyin pis vəziyyətə saldığı insanlara yardımcı olacaq. Gərək fermerlər hər ehtimala qarşı əkin sahələrini sığortalayaydılar. Bu da şöyə görmək.